Əliyev Nazim Ramizoğlu, Sabunçu rayonu Maştağa qəsəbəsi, mən Mediyarov dairəsində ailəmlə yaşayıram, deməli, ailə başçısıyam. Deməli, bugündən heç bir xəbərdarlıq olunmadan evimizə qazın verilişi dayandırılır. Ev donur soyuqdan, evdə iki ağır xəstə var, biri asma yoldaşımdır, bir də qardaşımdır, bu da uşağı donur evdə. Biz bu deməli, bu günləri mən getdim Bakıxanovda yerləşən asan xidmətə, oranın Azərqazın rəhbəri dedi ki, gülə gülə ələ sala sala, heç belə bilirsiniz necə təhqirə, yalnız qayda gedin nə bilirsiniz eləyin, biz sadəcə bunu deyə bilərik, sizə başqa heç nə. Öz də maraqlı odur ki, asan xidmət bizi kommunal asan xidmətdir özdə. Göndərir bizi yenidən Azərqaza, deyir gedin Azərqaza. Azərqaza, əgər biz Azərqaza gedən isə, orada o kommunal asan xidmət nədən ötürüdür? Bu bir yalanları, iki yalanları odur ki, bunların ki, deməli, Azərqaza biz zəng elədim 104-də, oradan dedilər, yox, heç Azərqaza da yox, getməlisiniz Babək prospektində yerləşən bir bunların idarəsində. Yəni, belə-belə bizi göndərirlər bir-birinin üstünə. Halbuki qanunsuz olaraq yeni sayğacdır, yeni quraşdırılıb, 6 ay bundan qabaq quraşdırılıb, maşın vurmuşdu o sayğacı. Dövlət yol polisi qeydiyyatı aldı və dövlət yol polisinin nəzarəti ilə o sayğac orada quraşdırıldı. Lakin indi biz xəbər alıram ki, bunlar yazıblar ki, sayğaca müdaxilə olunur. Halbuki heç bir müdaxilə filan biz heç vaxt etməmişik, bu bizim ümumiyyətlə həyat prinsipimizdə yoxdur belə bir şey. Dövlətin qoyduğu sayğacdır, bizim onda nə işimiz, yalnız onu yükləyə bilərik, başqa heç nə. Belə bir vəziyyətlə rastlaşmış, xahiş edirik bizim ailəyə köməkliyə edəsiniz, belə getsə biz donacaq burada. Ki, zəng elədiyimiz yer qalmayıb, kömək yoxdur, hər bir kəs məlumatlıdır, hər yerə məlumat verilir. Lakin, hamı bizdən nədənsə pul istəyirlər, hansı ki biz nəyə görə ödəməliyik, nə pul ödəməliyik və müdaxilə olmadığı halda yalandan onu yazıb veriblərsə, biz onu niyə ödəməliyik? Bəlkə səhv yazıblar, bəlkə yox elə elədir, amma ki bizdən bunu qanunsuz olaraq qalan orqanların tələb eləməyi, daha doğrusu asan xidmət və Azərqazın, bu nə qədər, nə dərəcədə düzgündür? Azərqaz nə ixtiyarına qanunsuz olaraq qazın evə verilişini dayandırır? Hansı əsaslarla, xəbərdarlıq filan etmədən, halbuki bizim telefonlarımız var, filan var, zəng edib evə ailəyə məlumat vermək olardı və bunu araşdırmaq olardı. Halbuki araşdırmalıdır, bunlar qanunsuz olaraq özləri üçün necə deyələr, yem mənbəyi düzəldiblər ki, qazanmaq üçün bunu bilərəkdən edirlər, bizdən belə bizi kimi insanlardan pul qazansınlar qışın bu günündə. Asan xidmətdə Azərqazın nümayəndəsi dedi ki, pulunu ödəkindən açaq. Niyə görə mən pul ödəməliyəm? Nə dedirsən, biraz ödər, biraz ödəsən də yarayar. Niyə görə mən biraz və yaxud artıq və yaxud nəsə pul ödəməliyəm? Hesab edirəm ki, bu bizim haqqımızda belə bir müdaxilə aktı tərtib olunub, qanunsuzdur, heç bir əsası yoxdur, ola da bilməz. Amma biz bugün bunun altını çəkib əziyyət çəkirik, ailəvi donuruq. Mənə çox soyuqdur. Uşaq donursun, məktəbə getməlidir, xəstələnəcək qalacaq dərsdən. Sonra bunun biliyi, elmi nə olacaq? Bu bir gün dərsdən qalsa belə təsirlidir onun biliyinə. Yəni, belə yoldaşım ağır asmadı, qardaşım da həmçin xəstədir, anam da xəstədir, ağır belə bir vəziyyətdəyik. Xahiş edirəm, köməkli eləyəsiniz. Azərqaz xahiş edirəm, bizim sayğacımızı açsınlar, bu evə istiliyi versinlər. Düşmana verirlər istiliyi, bizə vermirlər. Bu nə deməkdir?